20 yanvar şəhidlərinin xatirəsi ehtiramla yad edildi. Rayon icra hakimiyyətinin başçısı rayon hüquq mühafizə orqanlarının idarə, müəssisə və təşkilatlarının rəhbərləri, ictimaiyyət nümayəndələri və şəhid ailələri 20 yanvar faciəsinin 31-ci il dönümü ilə əlaqədar Şəhidlər Xiyabanını ziyarət ediblər. Tədbir iştirakçıları abidə kompleksi önünə və Şəhidlər Xiyabanını tər qərənfil dəstələri düzərək 20 yanvar şəhidlərinin xatirəsinə ehtiramla yad ediblər. Tədbir sosial izolyasiya qaydalarına uyğun olaraq keçirilib.